Kim ki meyxanəni bu dəhridə bünyad etdi? Kim ki meyxanəni bu dəhridə bünyad etdi? Həqq onu şad edə kim, aləmi de şad etdi. Seyli qəm etmiş ikən aləmi imkanı xərab, Rəhmət ol şəxsə ki, meyxanəni abad etdi. Bəndəyi piri müğanəm ki, inayətlər edib, özlüyümdən məni bir cam ilə azad etdi. Zahidə, düxtər rəz ümmi fəsad isə əgər, nəxli əngüri neçin həqq özü icad etdi? Hamı məscid tərəfə getsə əgər, ey seyyid! Hamı məscid tərəfə getsə əgər, ey seyyid! Bəs neçin piri muğan meykədə bünyad etdi? Bəs neçin piri muğan meykədə bünyad etdi?